Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İyunun 8-də gözlənilən hava şəraiti ilə bağlı proqnoz açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən axşam AZA verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Ara bir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 16-20 isti, gündüz 23-27 isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, axşama doğru yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə ara bir duman olacaq. Şərq küləyi bəzi rayonlarda ara bir güclənəcək. Havanın temperaturu gecə 15-19 isti, gündüz 25-30 isti, dağlarda gecə 6-11 isti, gündüz 13-18, bəzi yerlərdə isə 22 isti olacaq.